Anın mərasimində əvvəlcə şəhidin məzarı ziyarət olunub və ruhuna dualar oxunub, sonra dövlət himni səslənib və torpaqlarımızın bütövlüyü uğrunda canını fəda edən vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Qeyd olunub ki, bu kimi tədbirin baş tutması, eləcə də şəhidlərin yad olunması gənc nəsildə vətənpərvər hisslərin oyanmasına səbəb olur. Şəhid Abdulcəmil Xəqani oğlu Bilalov 1997-ci ildə Göyçay rayonunun Ləkiçılpaq kəndində anadan olub. İlk təhsilini həmin kəndin orta məktəbində alıb. O məktəbi bitirdikdən sonra ilk hərbi xidmətini Bakıdakı insaylı hərbi hissədə keçib. 2020-ci ilin sentyabr ayında ölkəmizdə 2-ci Qarabağ müharibəsi başlananda o da bütün igid və cəsur Azərbaycan oğulları kimi cəbhəyə yola düşür və qızğın döyüşlərə qatılır. Onun son döyüşü Suqovşan istiqamətində olur və həmin döyüşdə qəhrəmancasına şəhidlik zirvəsini ucalır. Şəhidimiz ölümündən sonra ölkə başçısının sərəncamları ilə vətən uğrunda cəsur döyüşçü və Suqovşanın azad olunmasına görə medalları ilə təltif olunub. Aqil Əsədov, Yevgiz Abdurrahmanlı, Dünya TV.